vaxtınız xeyir olsun əziz tamaşaçılar. Lider televiziyasının efirində həkimin verilişinə başlayan efir müddətini izləməyə başladınız. Ve her zaman olduğu kimi bugün de verilişimiz canlı yayımlanır. Ve bugün de biz bizimle beraber olan həkim qonaqlarımızla birlikte size faydalı olacak ve sağlamlığımıza xidmət gösterecek bir sıra mövzulara toxunacaq ve sizleri marifləndirməyə çalışacaq. O səbəbdən istəyirəm ki, vaxt itirmədən ilk həkim qonağımızı sizə təqdim edim ve mövzumuzun müzakirəsinə keçək. Beləliklə, əziz tamaşaçılar, ilk bizim qonağımız Yaşlanma Əleyhinə Təbabət Birliyinin üzvü, Ukrayna Kiyev şəhərində müxtəlif kurslar üzrə ixtisaslaşmış biorezonans diagnostika mütəxəssisi, həkim parazitoloq Zemfira xanım Ələskərovadır. Biz Zemfira xanımla bugün orqanizmdə yaşayan müxtəlif parazitlərdən və həmin parazitlərin biorezonans metodu ilə diagnostikası və müalicəsindən danışacaq. Beləliklə, biz başladıq və ilk olaraq istəyirəm ki, həkimimizlə parazitoloq nə deməkdir, bu barədə danışaq. Hoş gəlmisiniz Zemfira xanım. İlk öncə təşəkkür edirəm ki, zamanınızı ayırdınız və bizimlə birlikdə olmağa gəldiniz. Belə, parazitoloq dedik. Nə deməkdir ümumiyyətlə parazitoloq? İnsan orqanizmində yaşayan və insan sağlamlığı üçün təhlükə yaradan bir qilmitlər var, qurtlar var. Onları araşdıran, onları müalicə edən, onların diaqnostikasını aparan həkim parazitoloq olur. Deməli, parazitlərin bədənə daxil olma yollarını araşdıran həkim parazitoloq və bu xəstəliklərin qarşısı alınması alınmasında biorezonans diaqnostika və müalicə metodu istifadə olunur çox geniş. Yəni bu qısaca olar bir məlumat vermək istədim ki, yəni biorezonans terapiya diaqnostika nə deməkdir? Siz dediyiniz kimi bu parazitlər insan bədəninə necə daxil olurlar? Parazitlərin müxtəlif yollarla daxil ola bilərlər. Ən çox, ən geniş yayılan Azərbaycanda bu askaridozlarda, askarid qurtları, entrobioz, o deyirik ki, biz quyruq qurtlar və epistarxoz. Xüsusilə məktəblər, qeyd etdiyim ki, məktəbə qədər uşaqlarda çox geniş yayılır. Təsəvvür edin, insan bədənində yaşayan qurtların razmeri bir neçə millimetrdən ola bilər ki, 10-15 metrə qədər ola bilər. Və o insan 2000-dən çox parazit növünün sahibi ola bilər. Parazitlər insan bədəninə daxil olandan toksinlər ifraz edirlər. Bu toksinlər ki, insan bədənində intoksikasiya yaradırlar. İnsanın immuniteti zəifləyir, başqa bir xəstəliklərə çox həssas olur. Müxtəlif yerlərdə də parazitlər məskunlaşa bilər. Bağırsaqlarda, əsas da bağırsaqlarda məskunlaşırlar, amma ağciyərlərdə də ola bilər, qaraciyərlərdə də, böyrəklərdə, hətta ürəkdə də, beyində də yerləşə bilərlər. Mən çox üzr istəyirəm sizdən, Zemfira xanım. Biz monitorda artıq görüntüləri görürük. İstəyirəm ki, bunlara da nəzər salaq. Biorezonans aparatı dediyiniz yəqin ki, stolun üzərində gördüyümüz cihazdır. Bəli, biorezonans aparatı odur. Onunla siz hansı qurdun növü olduğunu təyin edirsiniz, düzdür mü? Bəli, qurdun növü təyin olunur və ona uyğun müalicə də təyin olunur. Yəni, aparat özü o proqramı verir ki, bu qurda aid hansı müalicə olunmalıdır, müalicə necə keçirməlidir, neçə etapa keçirməlidir müalicə, müalicənin vaxtı nə qədər olmalıdır, hamısını aparat təyin edir, yəni hamısı onlar proqramlaşıb aparatda. Mən sizə qeyd etmək istəyirəm ki, bu aparatdan çox bir ölkələrdə istifadə olunur. Avropa ölkələrində, Amerikada, Los Angeles şəhərində, Avstraliyada, yəni bizdə bəlkə də təzə bir şeydir, amma xarici ölkələrdə 20-30 ildən çoxdur ki, elə istifadə olunur bu aparatdan. Yəni, bizdə yenilik olsa belə, artıq bir çox dünya ölkələrində artıq demək olar ki, çoxdan istifadə olunan bir cihazdır. Və qaldığımız yerdən davam edək, Zemfira xanım, siz qurtlar barəsində danışırsınız. Mən bir şey qeyd eləmək istəyirəm ki, deyirlər, məhz niyə çox uşaqlar məktəbə qədər, məktəbli uşaqlar yoluxurlar, niyə? Bax, indi başlayır yay sezonudur, çox adam gedəcək bağa, kimi dağ yerlərində. Uşaqlar, ən çox uşaqlar torpaqla təmasda olurlar. Bilirsiniz, uşaqlara baxmaq ki, torpaqla oynayan momentdə uşaq
əlin apara bilər ağzına, üzünə, ümumiyyətlə gözünə. Yoluxma da bir saniyə içində yoluxma baş verə bilər. Ona görə uşaqlar oynayan yerdə bir tövsiyə olaraq valideynlərə istəyirəm, deyim ki, boş yerin üstündə, torpağın üstündə olmaz uşaqlar oynasın. Orada mütləq nəsə salınmalıdır. Mütləq salınmalıdır uşaqları içməyə. Sonra çiğ su içməyə uşaqlara icazə verilməməlidir. Ancaq təmiz sudan istifadə olmalıdır. Filtrdən keçmiş sudan və yaxud qaynanmış sudan. Meyvə tərəvəzləri hər tərəfli yumaq lazımdır ki, yəni yulmamış meyvədən, tərəvəzdən qətiyyən uşaqlar istifadə eləyə bilməz. Bir neçə üsullar, yəni dəqiqliyinə demək istəyirəm. Birinci, alimentar üsuludur. Yəni, yoluxma keçə bilər uşaqlara. Nəinki uşaqlara, elə böyüklərdə alimentar, yəni əllərdən ev məişət... Yəni, evdə məişətdə istifadə elədiyimiz hər hansı bir məhsullardan, deyək ki? Məişətdə istifadə elədiyimiz şeylərdən, bəli. Qida ilə, su ilə, çirkli əllərlə əlaqə üsulu, o məişət əşyaları əlaqə üsulu və yoluxmuş ailə üzvlərindən ev heyvanlarından da keçə bilər. Belə deyək, həm məişətdə bizim gündəlik həyat tərzimizdə istifadə elədiyimiz hər hansı bir avadanlıqlardan keçə bilər, həmçinin ailə üzvlərimizdən keçə bilər və istifadə evdə saxlanılan, belə deyək ki, heyvanlardan da keçə bilərlər. Qan sovuran həşəratlardan da keçə bilər. Bizi çox vaxtı elə bir pasiyentlər olur, gedir, mənə haradan keçə bilər, mən hara gedmişəm ki, amma danışıqda elə bilinir ki, dəniz qırağında ta ki, deyir, gəzəndə elə bildim, ayağıma nəsə batıb. Baxdım ki, heç nə yoxdur, amma hiss elədim ki, nəsə batdı. Yəni, o mikroskopik bir sürfədir ki, insan bədəninə daxil olur. Perkutan deyirlər, perkutan və aktiv üsuldur da, yoluxma üsulu. O nə deyim, açıq su ambarlarında çimirlər, təmizləməmiş su ambarları olur, əksəriyyəti də rayon yerlərində olur. Torpağın üstündə uzanmaq və o perkutan aktiv yoluxmadır. Bir də ki, Zemfirə xanım danışmışkən, qurd növlərindən danışmışkən, bir də istəyirəm ki, bizim ölkəmiz üçün spesifik olan qurd növləri var. Hansı ki, daha yayqın bu qurd növləri. Bunlar hansılardır və müalicəsi necə aparılır sizin tərəfinizdən? Ən çox Azərbaycanda yayılan askarit qurdlardır və entrobioz, biz quyruq deyirlər olan qurdlardır. Ən geniş yayılan askaritlər qurdlardır. Askaritlər qurdları nazik bağırsaqda məskunlaşırlar. Uzunluğu 25-40 cm qədər çatır. Onlar, deməli, dişisi sutka ərzində 200 minə qədər yumurta qoyur. Bu qədər sürətlə çoxalır. Bəli, və 12-14 gün ərzində bu yumurtalar yetişir. Nəm şəraitdə yetişirlər. İnsan bədənindən çıxırlar, yəni torpaqda, bəxt dediyim kimi, torpaqda qalırlar. Uşaqlar və yaxud böyüklər torpaqla, meyvə tərəvəzlə, hər bir şeylə təməsdə olanda insan bədəninə təzdən onlar daxil ola bilirlər. Və qan axını ilə bütün orqanlara miqrasiya edirlər. Yəni, qara ciyərə, ürəyə, ağ ciyərlə, ürəyin sağ mədəciyinə əsasən, qara ciyərə, mədaltı vəziyyə, böyrəklərə, hətta beynə və yaxud dediyim kimi, yəni beynlə də ola bilər. Sürfələr miqrasiya edən zamanı toksika-alergik reaksiyalar baş verir. Yəni, bizsiz çox vaxtı daşı elə bir şey olur ki, pnevmoniya oxşar, uçucu pnevmoniya deyirlər həkimlər arasında, uçucu pnevmoniya. O vaxtda uşaqlarda və yaxud böyüklərdə subfibril temperatur da yarana bilər. Bütün bədəndə miqrasiya edir sürfələr. Sürfələr və təzdən ağ ciyərlərdən, ürəkdən, bronxlara, qırtlağa, ağız boşluğuna, ağız boşluğundan yenə də düşürlər qarın boşluğuna və orada inkişaf edirlər. Bəzən subfibril temperaturda qeyd elədim. Sonra mədə bağırsaq problemləri çox yaranır. Askaridozlarda, uşaqlarda və yaxud böyüklərdə toksika-alergik reaksiyalar,
allergiyalar baş verir, səpkilər olur. Yəni, Zeynəb xanım, üzr istəyirəm. Yəni, bu bəlirtilər, bu göstəricilər ki, hansı ki, qusmadı, qaytarmadı və s. Bunlar həm böyüklərdə, həm də kiçiklərdə eyni şəkildə mi özünü göstərir, əgər orqanizmdə askarit qurdu varsa? Bilirsiniz, böyüklərdə elə də ağır formada keçə bilməz. Çünki baxmayın da, böyüklərin immuniteti daha yüksək olur, daha yaxşı güclü olur, nəinki uşaqlarda. Amma uşaqlarda çox biruzə verir. Yəni, görsünüz ki, pasiyentlar gəlirlər ki, bu uşaqda şübhələnirəm, bəlkə zəhərəmə olub, bəlkə nəsə yiyib. Yəni, elə valideynlər çox vaxtda elə deyirlər. Uşaq səhər durub, heç nə yemək istəmir, qaytarır. Yoxlayandan sonra ortalığa çıxır ki, bu uşaqlarda qurd invaziyası var, parazitdir. Parazitlər nə deməkdir? Parazit başqa insanın hesabına yaşayanlar. Yəni, daxil olur bədənə, bağırsaqda, orada toksiki əlamətlər verir. Sonra, deməli, baxın da, indi külli miqdarda bu askaritlər balaca uşağın bədənində, bağırsağında olanda uzunluğu qeyd etdiyim kimi 25-40 cm olan askaritlər toplananda bir neçəsi uşaqlarda bağırsaq keçməməzliyinə də çatdıra bilər. Çox vaxtı da apendisitlərin, pankreatitlərin səbəbi elə qurdlar olur uşaqlarda. Çox sağ olun Zeynəb xanım, çox maraqlı məlumatlar verirsiniz. Əziz tamaşaçılar, hal-hazırda Lider Televiziyasının efirində həkim verilişini izləyirsiniz. Mən xatırlatmaq istəyirəm ki, bizim bugün qonağımız Yaşlanma Əleyhinə Təbabət Birliyinin üzvü, Ukraynanın Kiyev şəhərində müxtəlif kurslar keçmiş bir rezonans diagnostika mütəxəssisi, həkim parazitoloq Zeynəb xanım Ələsgərovadır və biz Zeynəb xanımla insan orqanizmində yaşayan müxtəlif parazitlərdən, həmçinin də həmin parazitar xəstəliklərin biorezonans metodu ilə diagnostikasından və müalicə metodlarından danışırıq. Biz qaldığımız yerdə mövzumuza davam edirik. Buyurun Zeynəb xanım, bir də dedik ki, həmin qurdların insan orqanizmində olmasını təsdiqləyən simptomlar var. Öz sözünüzdə siz davam edin və bu mövzuya da istəyərdim toxunaq. Bəli, mən bir qısaca da olsa efir vaxtımıza istəyirəm. Buyurun, buyurun. Entrobioz qurdlardan, yəni çox geniş yayılan bir şeydir. Valideynlər də elə böyüklər özlərdə çox müraciətlər olur, çox suallar verir. Onu biri buradan səsləndirmək istəyirəm ki, entrobioz qurdları o xırda qurdlar deyilər, biz quyruq qurdu deyilər. Onların dişisi 1 cm, özür istəyirəm, 1 cm kimi olur. Öz yumurtalarını insanın düz bağırsağın çıxacağında anusun dərisində qoyur. 6 saat ərzində isti şəraitdə o yumurtalar yetişir və səhər təzdən daxil olur insanın bədəninə. Dişi özü ölür eləncədə, amma yumurtalar başlayır davamlı yetişməyə. Bilirsiniz, o belə... Baxanda çox adam ciddi yanaşmır ona, amma biz quyruq çox ciddi bir problemlər yaradır insanlarda. Bir şey ki, gecə yarı yatmağa mani olur, insanlarda reaksiya, allergik reaksiyalar verir, səpkələr baş verir, insan ki, yata bilmir, o ki, uşaqlarda çox elə şeylər baş verir, nevrozlara, baş ağrılara gətirir, çıxarır. Ona görə elə pasiyentlər çox şikayət edirlər, elə şikayətlər çox olur bizdə. Qız uşaqlarında hətta vulvitlərdən, vulvovaginitlərdən narahatçılığa səbəb olur. Qaşınmalar da əsasən gecələr olur. Onu qeyd eləmək istəyirəm, gecələr də insanların və körpə uşaqların narahatçılığına səbəb olur. Səbəb olur. Biz, Zeynəb xanım, biz ən çox rastlaşdığımız belə hal var ki, normal həyatımızda deyilər ki, məsələn, uşaq yatdığı zaman ağzından suyu axırsa, bu demək ki, qurdu var. Bu hər zaman mı belədir? Yəni, bir mənalı olaraq bu doğru fikirdirmi? Bəli, qurd olanda uşaqlarda səhərlər, valideynlər deyilər ki, səhər bağışın üstündə sarı ləkə var idi. Bəli, tək qurd, baş ağrılar da çox olur uşaqlarda, böyüklərdə. Su axıntısı ağzından olur, ürək bulanma, iştahsızlıq, çox vaxtda iştahsızlıq, ürək bulanmanın fonunda iştahsızlıq baş verir uşaqlarda. Əsasən də gecələr, qaşınmalar çox narahat edir. İnsan yata bilmir də, təsəvvür edin ki, bütün gecəni bədən qaşınanda insan nə vəziyyətə düşür, bu da nevrozların səbəbinə gətirir, çıxardır.
Belə deyək ki, insan orqanizmində hər hansı bir qurdun olması təkcə onun mədə bulantısı falan bu bəlirtilərdə özünü göstərmir. Həmçinin də deyək ki, nevroloji əlamətlərlə də özünü göstərə bilir. Və sizdə müalicə metodlarından istəyərdim danışaq biraz da Zemfira xanım. Sən müalicə sizdə necə aparılır? Müalicə metodları ekranda gördüyünüz kimi yəni qulaqlıqlar var, sonra iki dənə də datçıqlar da, qulaqçıqlar və iki dənə. B-rezonans metodu imagosensitiv imago aparatın vasitəsilə qurdların mövcudluğunu 90%-ə qədər dəqiq təyin eləyir. Onlardan tam xilas olmaq üçün də müalicə metodları var, terapiya var. Nasıl ki, biz hal-hazırda da bunları monitorda görürük. Bəli. Tez-tez məndən soruşurlar elə bu müalicə üsulundan. Hər bir müayinə olan orqanlar, sensorlar vasitəsilə bioelektrik siqnal çıxarılır. Qulaqlıqlara quraşdırılmış elektromagnet gücləndiricilər var. Baxırsınız, beynin subkortikal strukturlarından əlavə fizioloji stimullaşdırılması təmin olur. Bu da müayinə zamanı orqan vəziyyətinin maksimal dəqiq göstəricilərini əldə edirik və qulaqlıqlarda beynin cavab siqnallarını qəbul olunur. İki tərəfli analizator hər bir orqan haqqında məlumat spektroqram şəkilində monitorda hal-hazırda həmin gedişatı görürük. Bu müayinə vaxtı, Zemfira xanım, müayinə müddəti nə qədər çəkir? Məsələn, müayinə olunduğu zaman siz hər hansı bir analizlər tələb edirsinizmi pasiyentə? Xeyr, heç bir analizlər lazım deyil, çünki aparatın özünün elə bir funksiyası var. Yəni, lazım olan informasiyanı hamısını bizə dəqiqliyinə... Hazır şəkildə aparat özü sizə verir? Hazır şəkildə, bəli. Müalicə, diagnostika bir 40 dəqiqə çəkir. Çünki bilirsiniz, hər bir orqanı... Başdan ayağa edəcəm, bütün orqanlar diagnostirovatı olunmalıdır. Ona görə də geç biraz çəkir, 40 dəqiqə çəkir. Sonra onu başlayırıq, raşifrovkası gedir, çəkir 40 dəqiqə, 1 saat. Yəni, belə deyək, 40 dəqiqə, 1 saat müddətində siz müayinəni elədiniz. Müayinə olunduqdan sonra artıq bədəndə qurd varmı? Varsa, hansı növ qurddur deyə siz artıq yekun bir nəticəyə gələ bilirsiniz. Bəli, o görsədir ki, hansı qurddur, hansı qurdlarla, hansı qurdlara qarşı biz müalicə aparacaq. Bir rezonans müalicə üsulu seçilir. Ondan sonra da müalicə özü də haradasa bir 40 dəqiqə, 30 dəqiqə çəkir. Aydındır. Demək, Zemfira xanım, çox sağ olun, təşəkkür edirəm ki, gəldiniz. Bizim vaxtımıza çox az bir müddət qalıb, bir dəqiqəmiz demək olar ki, qalıb. Və sonda sizdə istəyərdim ki, bizim insanlarımıza bu xəstəliklərlə bağlı ola biləcək faydalı bir fikir, nə tövsiyə edərdiniz bu barədə? Bilirsiniz, mən demək istəyirəm ki, insanlar öz başından istəyirlər, müalicə eləsinlər. Bəli, bu bizim yaralı yerimizdir. Bəli, çox vaxt insanlar gəlir apteka və əczacıdan xahiş edir ki, mənə bir şey verin, qurd əleyhinə dərman. O, tamamilə səhv bir fikirdir. Çünki əczacı məsuliyyət daşımır onun müalicəsinə görə. Bəli, bir dərman verirlər, ged bundan müalicə. Amma bir dərmanla... Parazitar infeksiyalar, parazitar intoksikasiyalar heç vaxt müalicə oluna bilməz. Orada kompleks müalicə olmalıdır. Kompleks müalicə, ona görə. Bir də mən onu demək istəyirəm, tamaşçılara bir şey də çatırmaq istəyirəm ki, bax, çox vaxt insanlar gəlir, deyir ki, mən iştahsızam, mən heç nə yemirəm, amma mən kökəlirəm. Bəli, çəki artımı var. Mən çox az yiyirəm, niyə mən arıqlamıram? Artıq Zemfira xanım, çox təəssüf ki, bizim zamanımız yekunlaşır. Artıq deyə bilərik ki, istərsə çəki aldıqda, istərsə çəki artıqlığı yarandıqda, mütləq qurdlarla bağlı sizə müraciət edib, diagnostika olunduqdan sonra nəticəyə gələ bilərlər. Düzdürmü? Bəli.
Oldu. Çox sağ olun Zeynifrə xanım. Çox təşəkkür edirəm ki, gəldiniz, bizimlə faydalı olan məlumatları bölüşdünüz və bizim üçün yeni bir cihaz olan biorezonans cihazı ilə bizi tanış elədiniz. Az da olsa düşünürəm ki, gələn verilişlərimizdə biz sizinlə bu barədə daha ətraflı danışacağıq. Çox təşəkkürlər. Əziz tamaşaçılar, Lidiya televiziyasının efirində həkim verilişinə baxırdınız. Biz fasiləyə ayrılırıq. Fasilədən sonra isə digər həkim qonağımız və digər mövzumuzla sizlərlə birlikdə olacağıq. İzləmədə qalın.